Azərbaycanda səfəri çərçivəsində Əfqanıstan İslam Respublikasının prezidenti Məhəmməd Əşrəf Qani Heydər Əliyev mərkəzində olub. Heydər Əliyev mərkəzinə gələn Əfqanıstan prezidenti Məhəmməd Əşrəf Qaniyə xalqımızın ümummilli liderinin xatirəsinin əbədiləşdirildiyi muzey haqqında məlumat verildi. Bildirildi ki, burada Azərbaycan tarixinin və ümummilli lider Heydər Əliyevin həyat və fəaliyyətinin müxtəlif dövrlərinin əks olunmasına xüsusi diqqət yetirilib. Muzeydə toplanan məlumatlar ziyarətçilərə interaktiv formada çatdırılır. Burada ümummilli lider Heydər Əliyevin həyat yolu, ulu öndər barəsində maraqlı faktlar, foto və video materiallar vasitəsilə təqdim olunur. Muzey müxtəlif bölmələrində ulu öndərin həm Sovet hakimiyyəti dövründə, həm də müstəqillik illərində həyata keçirdiyi fəaliyyət konsepsiyasının müxtəlif aspektləri virtual formada təqdim edilir. Hər bir mövzuya aid materiallar səsli formada həm Azərbaycan, həm də ingilis dilində verilir. Mərkəzdə müxtəlif mövzuları əhatə edən sərgilər açılıb. Qonaq Azərbaycan inciləri sərgisi ilə tanış oldu. Azərbaycan tarixini və mədəniyyətini əks etdirən bu ekspozisiyada ölkənin tükənməz təbii sərvətləri, çox əsrlik tarixi, mədəni irsinə dair unikal eksponatlar nümayiş olunur. Bu sərgi Azərbaycan tarixi və mədəniyyətini öyrənmək üçün interaktiv və müasir bir vasitə kimi diqqət çəkir. Əfqanıstan prezidenti mərkəzdə yaradılan mini Azərbaycan sərgisinə də baxdı. Bu sərgidə qonaq Azərbaycanın tarixi və arxitektur binalarının maketi vasitəsilə Azərbaycanın zəngin memarlıq nümunələrini görmək imkanı əldə etdi. Məhəmməd Əşrəf Qani Heydər Əliyev mərkəzində müxtəlif tədbirlərin keçirdiyi auditorium zalında doldu. Qonaq mərkəzin xatirə kitabına ürək sözlərini yazdı. Mehriban Əfəndiyeva, Vüqar Quliyev, Faiq Məstanov xəbərlər.